Helikopter qəzasında həyatını itirən İran prezidenti İbrahim Rəisi bu gün son mənzilə yola salınır. İran mediasına istinadla xəbər veririk ki, rəisinin cənazəsi doğulduğu Məşəddəki 8-ci imamın məqbərəsində dəfn ediləcək. Rəisi ölkədə böyük şərəfi təmsil edən məqbərədə dəfn edilən ilk yüksək səviyyəli siyasətçi olacaq. İran mediası dəfn mərasimini möhtəşəm vida kimi qiymətləndirib. Tehran Times yazır ki, görünməmiş fəallıq mərhum prezidentin İran xalqına dərin təsirinin sübutudur. İranın ali dini lideri Xamneyi Qətər əmri ilə görüşündə İranın mərhum prezidenti İbrahim Rəisinin başlatdığı yolu davam etdirmək əzmində olduğunu vurğulayıb və bildirib ki, son faciəyə baxmayaraq rəsmi Tehranın kursu dəyişməyəcək. Xatırladaq ki, mayın 19-da İran prezidenti İbrahim Rəisi Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan İranın ali liderinin Təbriz üzrə nümayəndəsi Məhəmməd Əli Haşim, Şərqi Azərbaycan vilayətinin valisi Malik Rəhmətini Xudafərindən Təbrizə aparan helikopter Vərzəqan rayonunda sərt eniş edərək qəzaya uğrayıb. Hadisə nəticəsində 9 nəfər həlak olub.